8 may. Qəlbi Azərbaycan sevgisiyle dönen her birimiz için çok aziz, müqəddəs bir gün. Bugün mayın 28-idir, ama heç bir 28 maya benzeyen gün değil. Bugün istiqlal mücadiləsi aparan, keçmişimizden bize miras kalan azadlığımızın 100 illik bayramıdır. Belə bir günün şahidi olmaq, belə günün müasiri olmaq her birimiz için gurur hissidir. Ve indi komandaların bayraqları, logoları meydana daxil edəcək. Daha bir mini açılış mərasimi. İzləyək sizinlə birgə. Gözəl xanımlar da var əlbəttə. Arenada xanımlarsız futbolun nə ləzzəti, nə gözəlliyi. Əvvəlcə, yəqin ki, Azərbaycan kubokunun final maçının bayrağı meydan mərkəzində. Bəli, istərdim bir şey deyim. İstənilən bir məsələni başlayanda deyirlər, gün o gün olsun ki, 10 illiyi qeyd olunsun, 100 illiyi qeyd olunsun. Yəqin ki, 1918-ci ildə ölkəmizin o müstəqilliyi, ölkəmizin təməli qoyulanda, o vaxt arzuların başında bu arzu deyənir ki, gün o gün olsun ki, Azərbaycanın müstəqilliyinin 100 illiyi qeyd olunsun. Mənə xoşbəxt bizik ki, bizlərik ki, bax bu 100 illikdə bunu canlı şahid olur, o günü biz görürük. O gündür, bəli, o gün bugündür. Və çox unudulmaz bir anlar yaşayırıq. Çempionlar Ligasının finalından cəmi 2 gün sonra belə bir atmosferi yaşatmaq əslində düşünürəm ki, çox çətindir, bəli, ona görə təşkilatçılara, həm AFFA-ya, həm Peşəkar Futbol Ligasına həqiqətən də böyük təşəkkürlər düşür. Biz hələ ki, qəstən Röcə Məhəmdə futbol məsələlərinə getməyəcək ki, futbol məsələlərinə ayrıcə çox geniş danışacaqsın və heyətlər danışacaq, sürprizlər var Qəbələyin heyətində. Oyundan əvvəl Qaçan Oğul Gündə Kəmsədir Abbasın və Aslan Kərimov bu arada danışlar və görürük Yaxı Prezidenti Röcə Qəbələyin oyunu Qarınan arasında Afon Başqaqı Merxan Məmmədi və Peşəkar Futbol Ligası Prezidenti Çox önəmli bir məqamdır hakimlər üçün də. Rauf Cabbarov bu ilki mövsümdə bir neçə çox prinsipial oyunlarda həqiqətən də yaxşı idarəçiliklə diqqət cəlb elədi və görünür ki, bütün bunlar nəzərə alınaraq da final maçı məhz ona həvala olunub və Şəmsəddin Abbasov da elə Aslan Kərimov da oyun öncəsi fikirlərində bildirdilər ki, bir ailənin 200-lü 92-ci ildə atası Gülağa Cabbarov final maçını idarə eləmişdi, indi də oğlu. Bu da böyük tarixdir, 25-26 il keçib artıq üstündən, o zaman Rauf kiçik idi, çox balacaydı, atası Qırağda çalışarkən, o da Azərbaycan çempionatlar, kubuklar tarixin ilk finalıdır. İlk final olubdur. İnşaatçı Bakı komandası ilə Kür komandalarının görüşündən söhbət gedir. Və komandalar artıq meydandadır, Peşəkar Futbol Ligasının imni də səslənilən əvvəl olaraq əlbəttə ki, oyunlardan əvvəl komandalar meydana düzülərkən qeyd eləmək lazımdır ki, Maksimov yoxdur texniki zonada, buna səbəblən bilirsiniz. Bu isə Roman Qriqarçıqdır. Şayələr gəzir ki, bu onun nəticəsində asılı olmayaraq Qriqarçıq Qəbələni tərk edəcək. Onun başqa klubla anlaşdığı ilə bağlı xəbərləri var, amma məncə hələ biz tələsməyək, baxaq görək, bu onun nəticəsindən nə çıxır? Əlbəttə, bu adətən belə məsələlər, məhsul oyunlar öncəsi bu cür şayə xarakterli deyək ki, söhbətlər olur. Qriqarçıq barədə də bu birinci dəfə deyil. Bəlkə də komandanın düşərgəsində müəyyən abı-havaya bir xələl gətirmək mənasında düşünülmüş addım da ola bilər. Siz demiş, tələsməyək, hər şeyin sonunu gözləyək. Və artıq futbol zamanıdır, Şəbəm. Buyurun, keçilən start heyəti. Qapıda Kamran Ağayev komandanın kapitanı 2, Sərtan Taşqın 3, Deniz Silva 4, Slavik Alxazov 7, Vagif Cavadov 10, Sezar Mezakolli 14, Andre Klennon 24-27, Adrian Skarlataki 33, Terlan Quliyev 40, Nemanja Stojanović 90, Ebrima Sogna, baş məşqçi Yuri Maksimovdur. Ancaq komandan bugün meydana Sergey Revit çıxarıb. Yuri Maksimov cəzalı olduğuna görə. Cəzalıdır, bəli. Rauf Cabbarov, baş hakim Naid Əliyev, Knyaz Əmir Aslanov onun xətt köməkçilərdir, xətt olan köməkçilər Əli Ağayev, 4-cü hakim Afın Öməndəsi Şahik Həmidov, hakim inspektor Vüsal Əliyev və Qəbələn start 11-li 22 Dimitri Bezatosniç, Vayoslav Stankoviç, 5 Rasim Ramaldanov, 8 Qismət Alıyev, 9 Bagali Dabı, 14 Cavid Hüseynov, 15 Vitali Verinidub, 18 İlgar Qurmanov, 28 Steven Joseph Monroz, 33 Kəmki Xəlizadə, 45 Fan Musa Kone, baş məhzçi Raman Qriqarçıq Qəbələn start heyətində dərhal əlbəttə Ülfan Abbasov, Ustan Qurbanovın olmaması diqqəti cəlb edir. Onlar cəzalıdırlar, bu oyunu bıraxırlar. Və başladıq Azərbaycan Kubokun finalı, start götürür. Skarlataki dərhal pauza verdi. Məyəl ki, bax, birinci hərəkət Skarlatakidən göstərir ki, Keçilə bugün təmkinli olacaq. Keçilənin 5 futbolçusu orada əlverişli mövqə seçməyə çalışır.
Deniz idi zərbə endirməyə çalışan sanki. Turlarda Maksimov ona güvənməyə başlayıb. Epizodun təkrarı Mezakolli'nin ötürməsi. Bəli, Deniz zərbə vurdu, amma yaxşı alınmadı o zərbəsi. İndi daha bir hücum keçidən. Klenan, Vaqif Cavanov gözləyir. İlqar Qurbanov. Səhv edəmsə, bir boğlu dayoğludurlar. İlqarla Cavid. Və həmlənin qarşısı alınır. Cavadov rəqib oyuncuların əhatəsində özünü də itirmədi, topu da. Yaxşı da tapdı Slavik Alxasova sol cünahda. İndi 2-2 hücum. Soldan Slavik mərkəzə Klenan ilə Slavikin ötürməsi, amma Bezat olsun. Yaxşı çıxdı keçilən müdafiədən. Az da olsalar. Baxaq görək, İlqar Qurbanov cərimə zərbəsini vuracaq. Yaxşı fırlada bilmədi və top qapıdan xeyli aralı keçir. Cavid Hüseynov ötürmələr uzaqda Dabo yuxarı qalxacaq. Yerdə qalır, əllər havadadır. Deməli futbolçulardan Rauf Cabarovun üstünə heç kim getmir və hakim qapıdan zərbə təyin edir. O paralel aparanda çox gərgin oyundu, çətin oyundu, amma oyunun mən deyərdim ki, tam hakimidir Rauf Cabarov. Və futbolçular görürsünüz ona yaxınlaşmağa risk eləmirlər və bu çox önəmlidir. Qurbanovdan Daboya. Dabo. Gəlindi ondan topu al, yerlə ötürmə. Bir neçə ayaqdan top qayıdır Qismət Aliyev. İlqar Qurbanov geriyə Cavid Hüseynov qəbələ sıxışdırıb rəqibini. Kone. Yenə Cavid. Sol cünahı ötürmə. Təmkin Xəlilzadə. Təmkindən zərbə və Kamran Ağayevdən ilk sev gəldi bu maçda. Əla oynadı. Etiraf eləyək ki, Kamran Ağayev çox etibarlı oynadı. Çətin topu idi. Və təmkinin zərbəsini təkrar izləyəcəyik. Mənə gəldi ki, oradan birbaşa qapının nişan alınmışdı. Ötürmə deyildi bu. Deyildi, bəli. Buradan çətindir qol vurmaq. Özdə qapıda Kamran Ağayev kimi təcrübəyə qapçı var. Amma epizoda görə də Təmkin Xəlilzadə əslində ən düzgün olanı elədi. Çünki qapı qarşısına göndərilsəydi top, orada keçilə futbolçuları sayca da çox idilər. Və mövqə... Əlbəttə, sprinti udmağa şansı yox idi Sezar Mezakolli'nin Təmkinlə mübarizədə. Üstəlik topda futbolçudan əksər hallarda daha sürətli qaçır. Sürətdən də paralel olaraq həm də top çox hündürdə idi və yəni ona yetişmək çox çətin idi. Famos Sakone topun ardınca qaçıb. Cərimə meydançasında. Yerdə qaldı. Rauf Cabbarovun qərarı. Pauza sanki qalx deyir Famos Sakone Rauf Cabbarov. Mən bu qədər əminliklə qalx deməzdim konuya. Amma hakim hakimdir. Təkrara baxacaq. Əsəbləşdi konu bu qərara. Bizim saatimizə görə təxminən 10 dəqiqə qalıb. İndi yerdə qaldı epizod. İki dəfə orada son adı mübarizə aparır. Amma əvvəlcə bax burada biraz çəkinmə hissi olunur. Burada əli çiynindədir. Nə dərəcədə bu təzyiq, bax o əlin çiynində olması, Konenin yıxılması üçün etibar kifayət edirdi, əsas idi. Bunu artıq Konenin vicdanına yazır. Stoyanoviç çox o da köbüdə oynamışdı. Xəlilzadəyə ötürəcək topu, yəqin ki, belə də olur. Sərtan Taşkın qarşılayır. Cərimə meydançasına gələn top zərbə. Top qapının üstündən keçdi. Famos Sakone. O bacarığı biraz yaxşılaşır. Futbolçuların zərbələri daha təhlükə alınır. Təmkin ötürmələri daha keyfiyyətli alınır getdiyicə. Konenin başlı zərbəsi çətin vəziyyətdə artıq biraz da geriyə meyillənərək yox. Bədənini əyərək zərbə indirdi, amma qeyri dəyikdir. Nəhayət ki, keçilənin mərkəz müdafiəçilərinin qorumalı olduğu zonadan zərbə indirildi keçilənin qapısına. Artıq Təmkin Xəlilzadənin cinah ötürmələri getdikcə daha da təhlükəli olur. Daha bir ötürmə qapı qarşısına, sonra topu geri qaytarır. Boş ərazi var Cavidin qarşısında. Vaqif Cavadovun qarşısında qaça bilərsə təhlükə ola bilər. Vaqif ilərləyir, heç kim onu qarşılamır. İndi konu özünü yetirdi. Vaqif Cavadov zərbəsi Vaqifin yaxın küncəmə. Beza Toxlu xilas edir komandasını. Xeyli ləngitdi, daha sürətli gedə bilərdi əlbəttə. Hücumun mərkəzinə çox yaxşı meylləndi. İnsafən zərbəsi də pis alınmamışdı və burada Bezatosunun da inamlı oyununu qeyd eləmək lazımdır, onun da haqqını vermək lazımdır. Küçdən zərbə hücumun sol cinahından. Qəbələn futbolçular bir nəfər kimi cərimə meydançasındadır. Bütün 11 futbolçular həm Qriqarçıq, həm də onun köməkçisi Sənan Qurbanov Dabodan ayağı oynamağa tələb edədilər. Önə atmışdı qona istiqamətinə, amma ayağı oynasaydı daha biraz belə məntiqli davam ola bilərdi. Məşqçilərin fikrincə əlbəttə. Cavadov. Çox gözəl ötürmə. Fərdi Səcid Azad. Və savaşmalı. 1-0. Keşlə oyunu 71-ci dəqiqəsində hesab açır. Rauf Cabbarov pauza ilə mərkəzi göstərir. Qayda pozuntusu yoxdur deyil. Heç qəbələr futbolçular da etiraz edə bilər. Keşlə hesabda irəli çıxdı və finallarda qol vuran 40-cı futbolçu oldu. Bərcad Azad. Çox gözəl oynadı. Qapçının başı üstündən atır. Və əsas məsələ, Verilidublo orada çiğin-çiğinə mübarizdən qalib ayrılır, qaydanı pozmadan.
Topu kapıdan geçirir Perdiz, Fərcad Azad. Geride kalmıştı artık Vernudu. Heç bir çata bilmirdi Fərcad Azad'a. Stankovic texniki zonaya belə gəlmədi. Getdi bir başa balta dəyişmə otağına, Sezemezə koyun ötürülməsi, Vagif Cavadov tepidə gedir. Vagif Cavadov, Vagif Cavadov və Vezatoslu. Mükemmel oynuyor Qəbələnin yapışı Dmitri Vezatoslu. Üçün növbəti bir ciddi təhlükə yaranacaqdır. Epizodu təkrar izləyirik. Məncə hər şey normal qaydasında, çox da yaxınlaşmadı. Sadəcə burada topu biraz. Yerlə vurmaq, topu yerlə vurursansa bu artıq qapıçınındır. Çətin idi, orada da ayağını kaldırmaqdır, bəli, çox. Əlbəttə çox çətin idi. Amma biz onu müəyyənləşdirmək, bəli, çox çətindir. Aliyev burada. Hücumu Manroz davam etdirir. Manroz cərmə meydançasındadır. Manroz yıxılsaydı penalti idi, yıxılmadı. Manroz ötürmə, müdafiəçilər çıxarırlar topu. Yıxılsaydı məncə penalti idi və məncə bütün stadion dərinə səs ki, niyə yıxılmadın? Son anda orada müdaxilə vardı. Ağa, bəlkə mən burada yalvarıb təkrar da görəcəyik. Slavik Alxasovla mübarizədə təkrar baxaq. Bax, burada gördünüz. Denisin ayağına... Amma futbolçunu da başa düşmək olar. Yıxılsaydı burada. A, bu penaltidir. Var idi, toxunuş da var. Amma yıxılmadı, hücumu davam elədi. Bu fair play-in ən, necə deyərlər, son həddi idi. Manroz mən ünvanına deyirik. Bax da deyil. Nəzər alsaq ki, bizim o qədər də çox sayda yaxşı futbolçumuz yox. Bu cür şeylərə... İndi əlbəttə gərginlik olacaq bu. Ehtiyac yox, tam olacaq. Bax bu hərəkətə görə İlqar Qurbanov artıq əsəblər də tarıma çəkilmişdi, qırmızı vərə qaldı. Yaxşı ötürmə, qol gətirər deyiblər. Bu ötürmə pis deyil, Dabo indirir, zərbə, Asməmədov, fəəəl! İnanılmaz şəkildə orada Zeris Silva-Cruz, inanılmaz şəkildə keçləri qoldan xilas edir. Sonra da top Qəbələ futbolçusundan meydandan çıxır. 5 dəqiqə əlavə olunur, fikir verin. İnanılmaz. Və bu artıq Kubokun keçləni sevdiyinə işarəsidir bəlkə də, amma İrəliyir bir qədər də topu ondan qaydanı pozmadan alırlar. Məhməd Quliyev Cavadovu görmədi, Cavadovu görmədi, amma indi top Cavadova tərəf gəldi. Cavadov zərbəsi dəyiqdi. Bütün sualları artıq aydınlıq gələ bilərdi. Nöqtə qoya bilərdi Vaqif Cavadov, amma biraz tərəsdi. İkinci dəfə nöqtə qoya bilərdi. Və sonu Ozobiç out atdı. Moroz qaydan top. Cavid Seynov qaydan pozlarına qarşı. Yox, oyunu bitirir sadəcə. 20 saniyə daha artıq oynatdı Rauf Cabbarın və Keşlə. Keşlə Avro Kubokda. Tarixində ilk dəfə olaraq Azərbaycan Kubokun sahibini və döşəməmdə qeydirədiyi kimi Avropa Ligasında Azərbaycan təmsil edəcək. Neftçi və Qəbələdən sonra 3-cü komandaya çevrilir.